Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış 2 otağa düzəlmə mənzili təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Heydər Parkının yanında yerləşir. Mənzilin mətbəxidir. Ümumi sahəsi 59 kvadrat metrdir. Bir otaqdan 2 otağa düzəldilib. Mənzilin sanitar qovşağıdır. Sanitar qovşaq, mətbəx, dəhliz stipolla təmin olunub. Mənzilin yataq otağıdır. Mənzil təmirdən yeni çıxıb, yaşayış olmayıb. Mənzilin balkonudur. On 16 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Bina yaşayışlı binadır. Qaz qubca var. Burada mənzilin qonaq otağı yerləşir. Mənzil haqqında ətraflı məlumat əldə etmək üçün aşağıdakı qeyd olan nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.